Səbai rayonu 20-ci sahədə yerləşən Arif İsmailov küçəsi 35C ünvanında yaşayan 1-ci qrup əlil Kifayət Hüseynova 14 ildir ki, yataq xəstəsidir. Həmin ünvanda qızı ilə birlikdə kirayədə yaşadığını deyən qadın əlilliyə görə 140 manat pensiya aldığını bildirir. Lakin aldığı pul onun nə kirayə haqqını, nə də ki kommunal borcunu ödəmir. Belə ki, Kifayət xanımın dediyinə görə aylık 230 manat kirayə haqqı verir. Həmçinin 160 manatda kommunal borcu var. Aidiyyatı orqanlara bununla bağlı müraciət etsə də səsinə səs verən hələ də yoxdur. Oğlum, mən 14 ildir yataq xəstəsiyəm. Özüm də əlil arabası ilə gəzən adamam. 4-5 metr ancaq kimsə qoluma dəstək olanda 4-5 addım gücünü ata bilirəm. 200 kilo çəkim var. Ürəyim xəstədir. Ödüm zülal var. Böyrəyimdə daş var. Şəkər xəstəsiyəm. Pilənməm var. Gözümdə mirvari suyu var. 11 xəstəliklə mən əlillik almışam. Cəmi 140 manat pensiya alıram mən. 74 manat pensiyadır, 66 manat prezidentin təqaüdü. Qızım, atam yox, anam yox, bacım, qardaşım yox, kimsəsiz adamam. Bir qızımdır, 4 yaşından əvəmdir, bir də mənəm. Qızım da mən yataq xəstəsi olduğum üçün, özüm idarə eləyə bilmədiyim üçün mənə bir də əvəmə baxır. Ona görə işləyə bilmir. 14 ildir biz belə qapılarda kirədəyik. Səbari rayon inzibati binada pasportu solta qeydiyyatdayıq. Hər yerə telqramalar vurmuşam. Milli Məclisə, sonra Milli Məclisdə Hadirə Cəpliyə, Qənirə Paşayeviyə, Milli Məclisin sədrinin özünə, Səbari rayon icraya, Bakı şəhər icraya, Sosial Təminat Naziri, Əhalinin Sosial Naziri Səlim Müslümova, Kəmaləddin Məlim Heydərova, hər yerə Səhiyyə Nazirinə, Oxtay Şirəliyevə, hər yerə telqrama vurmuşam. 14 ildir də Səbari rayonu icrada torpaq qeydiyyatındayam. Yəni, bir əlil olaraq diqqətdən qıraqdayıq. Nə aldığım 140 manatda kirayə qalıram, evim yoxdur, işləyənimiz yoxdur. O 140 manatla bilmirəm, ev kirə verəm, dolanışıq yemək içmək alam. Gördüyünüz bu uçuq halda olan vəziyyətdə, divarları rəmişliyi olan bir evdə mən kirayə qalıram. Demirəm, mən devlətimdə məmurlar yəni şikayətə baxmır. Baxır, amma yazdığım telqramalar məmurlara çatmır. Onların əl altında olanlar vermir. Mənim qeyrətli prezidentim var. Ulu öndərimizin yadigarı olan prezidentimiz var. Azərbaycanın qeyrətli oğlu. İlham müəllimin məndən xəbəri yoxdur, mən bu cür, mənim kimi imkansız adam acınacaqlı halda yaşayıram. 10 gündən artıqdır ki, az qaldıqlarını, qonşuların verdiyi ərzaqları yediklərini deyən qadın vəziyyətinin ağır olduğunu, qarnında 45 kiloluq şiş yarandığını bildirir. İmkanlı şəxslərimizdən xahiş eləyirəm. Şəxsən prezidentimizdən, yoldaş cənab prezident, əgər məni dinləyirsinizsa, yalvarıram, mənə sahib çıxın. Məni ev olmasa da, heç olmasa iki sot torpaq verin, biz çadır quraq içində qalaq. Yəni, ev pulu verə bilmirik. Bir də mənim Türkiyədə əməliyyatım, imkanlı şəxslərdən xahiş eləyirəm. Türkiyədə mənim əməliyyat olmağıma mənə kömək eləsinlər. Mənim göndərdiyim nə telqramdan, nə məktubdan ola bilsin ki, nə Səlim Müslümovun xəbəri yoxdur, nə Kəmaləddin müəllimin xəbəri yoxdur. Nə Şəhsən Mehriban xanıma göndərdiyim, prezident aparatına göndərdiyim məktublardan prezidentin xəbəri yoxdur. Yalvarıram cənab prezidentim, Kəmaləddin müəllim, Səlim Müslümov, bizi kömək eləyin. Bizi bir evdən təmin edin, heç olmasa qalacaq, başımızı soxacaq bir yerimiz olsun. Ev pulu verə bilmirik, işıq qaz pulu ödəyə bilmirik, 3 yaşında dönüşürüz.